Birinci Krasnodar'ın ettiği kimi 5-6 akademiya qurardım. Rusya Premier Ligasını yaz payıl sistemi ilə təşkil edərdim. Golnörtə az xəbər verir ki, bu sözləri Rusiya millisinin sabiq üzvü Andrey Arşavin Çazfootballın ötəkza müsahibəsində deyib. Veteran hücumçu Rusiya futbolunda hansı üç dəyişikliyi etmək istərdiniz sualını cavablandırarkən Azərbaycanda daxil olmaqla bir sıra ölkələrin gənclərdən ibarət komandasının iştirakı ilə çempionat keçirmək fikrində olduğunu bildirib. Rusiya, Belarus, Qazaxıstan, Azərbaycan və Ermənistan komandaları daxil olmaqla 19 yaşa qədər futbolçuların çempionatını təşkil edərdim. Təbii ki, Azərbaycan və Ermənistanın da klubları qarşılaşa biləcəkləri təqdirdə, bildiyiniz kimi, UEFA-da U19 komandalarının Çempionlar Liqasını keçirir. Buna görə də müxtəlif ölkələrin komandaları ilə yarış keçirmək maraqlı olar.